Real intervyuda siyasetçi ve ictimai xadim Maksim Şevçenkadır ve onunla məhz bir sıra məqamları toxunmağa değer. Herhalde bu yegane şəxslərdən idi ki, Azərbaycan maraqlarını bu vaxt ərzində qoruyurdu və qoruyurdu. Здравствуйте, Максим. Здравствуйте. Салам, Максим. Müsahibəyə razılaşdığınız üçün sizə minnətdaram. Sizi dinləyəndən sonra belə qərara gəldim ki, hazırladığım sualları verməyim. Əksinə, başqa məqamlara toxunum. Siz deyirdiniz ki, Azərbaycana sevginiz Heydər Cəmalla, Orxan Cəmalla söhbətlərdən sonra yarandı. Yox, belə demək olmaz. Azərbaycana sevgim hələ Sovet İttifaqı dövründən yaranıb. Hələ həmin dövrlərdən Azərbaycan sözünün mənim üçün bir sehirli mənası var idi. Bu sehrə Neftçilər, Bakı, Müslüm Maqamayev, Cavan Polad Bülbüloğlu, onun oxuduğu mahnılar, Azərbaycan həmişə mənim həyatımda olub. Vaxtilə Qarbaçov Azərbaycan sözünü gülməli tərif edirdi və biz ona gülürdük ki, bu adı o deyə bilmir. Azərbaycan həm də ağıllı danışıq tərzi və mərkəzi komitə üzvlərindən fərqlənən mövzunu təqdir etmə bacarığı olan Heydər Əliyevdir. Mən hələ uşaqlıqdan bilirdim ki, yaşadığım ölkədə Azərbaycan deyilən bir yer var. Yaşadığım ölkədə belə bir respublika var. Mən bunu uşaqlıqdan bilirdim və ona görə də özümü çox yaxşı hiss edirdim. Bilirdim ki, o respublikada Abşeron var. Tələbəli illərində cavanlar arasında məşhurlaşan Ağdam portfeyni peyda oldu. Azərbaycan mətbəxini onda tanımırdım. Amma o zaman mən Azərbaycan barəsində bilirdim ki, orada Polad Bülbüloğlu var, Şahnaməsi var, Gözəl Qız Qalası var, Qaraçürü, Xəzər Dənizi, Abşeron və Eyn adlı kanyakı var. Bu da yadımdadır. Bir sözlə, Azərbaycan həmişə həyatımda var idi. Amma Azərbaycanla bağlı özəllikləri, incə məqamları, Azərbaycan mədəniyyəti və ruhu ilə əlaqədar dərinlikləri mənə təbii ki, Heydər bəy Cəmal danışıb. Azərbaycan mənim üçün həmişə var idi. O, mənim üçün qəfildən yaranmayıb. Azərbaycan всегда присутствовал, но, конечно, тонкость и детализация и глубина азербайджанского духа, культуры, конечно, Гейдар бей мне рассказал много. Гейдар Малим. Но Азербайджан всегда был, он не явился для меня внезапно, потому что глубины не было. То есть и после всего. Ve bütün bunlardan sonra hətta təhdid və hədələrə baxmayaraq belə qərara gəldiniz ki, Azərbaycanın maraqlarını qorumalısınız. Mən Azərbaycanın maraqlarını qorumurdum. Azərbaycan mənim maraqlarımı qoruyub. Azərbaycan ədaləti qoruyub. Və Azərbaycan əsgərləri döyüşərkən, öz torpaqlarını azad edərkən mənim də maraqlarımı qoruyub. Mən bu barədə demişəm. Düzdür, bu fikri anlamaq çətindir. Amma əmin olun ki, bu prinsipcə vacibdir. Mənim dünya görüşüm məni ədalətin tərəfində çıxış etməyə vadar edir. Azərbaycan əsgərləri də ədalətin bərpası üçün mübarizə aparıb. Əsgərləriniz irqi və etnik ayrı seçkiliyə qarşı, kiminsə üzərində irqi və ya etnik baxımdan üstün olma fikirlərinə qarşı mübarizə aparıblar. Onlar qədim uydurma tarixə əsaslanaraq, müasir zülmkarlığa, imperializmə qarşı döyüşüblər. Ona görə də mən sizinlə bir olmağa, tək Azərbaycanla yox, bu prinsiplə bir olmağa çalışırdım. Və sizin qəhrəmanlar mənə bunu bir daha başa düşməyə kömək etdi. Elə məqamlar var ki, onlara görə döyüşməlisən, həyatını qurban verməlisən. Bunlar azadlıq, ədalət, vətəndir. Onlara, bu yolda döyüşənlərə və şəhid olanlara böyük minnətdarlıq düşür. Свобода, справедливость, родина – это им огромное спасибо тем, кто стал шахидами. Вот вы сказали, что в борьбе за справедливость азербайджанские. Siz deyirdiniz ki, Azərbaycan əskəri ədalət uğrunda mübarizədə sizə kömək oldu. Bəs ailəniz sizə bu yolda necə kömək oldu? Я поддерживал меня. Моя жена. Ailəm mənə dəstək olurdu. Həyat yoldaşım qorxurdu. O, çatda və şərh bölməsində mənim ünvanıma yağdırılan təhqir və hədələri görürdü. O, mənə dəstək olurdu və deyirdi ki, əzizim, haqlısan, sən kişisən, amma haqlı olsan da ehtiyatlı ol, daha da ağıllı ol. Qadınlar belə anlarda ədalətli, ağıllı fikir yürüdürlər. Bu, mənim üçün çox gözəl kömək idi. Deyirdiniz ki, Qafqazda böyük birlik kooperasiya olmalıdır. Amma nəzərə almaq lazımdır ki, birinci yerdə olmasa da qan davası Qafqazda həmişə olub. Necə düşünürsünüz? Əgər ermənilər revanşist ideyalar ilə çıxış edirsə, onlarla hansı əlaqələrə, ələ xüsus da hansı iqtisadi əlaqələrə girmək düzgün olardı? Mən qan davası termini ilə ehtiyatlı davranardım. Qan davası konkret məna daşıyır və bu, kimisə qətlə yetirmiş bir şəxsin nəslinə şamil edilir. Məncə, indiki hadisələrə qan intiqamını sözünü aid etmək düz olmaz. Müharibə biraz başqa məna daşıyır.
müharibə sülhlə bitir. Daim müxtəlif xalqlar müharibə aparıb və müharibədən sonra ümumi dil tapa biliblər. Əfqanistanda olanda orada yaşayan puştulardan belə bir zərb məsələ işitmişəm. Kişi üç şeyə görə dava edə bilər. Bu, torpaq, qızıl və qadındır. Bu üç məfhuma görə döyüşmək olar və onlara görə barışıq yolları da var. Qadını ərə vermək olar, torpağı bölmək olar. Qızılı da ki, aydın məsələdir ki, buna oxşar həll etmək olar. Ona görə də mənə elə gəlir ki, burada da barışıq yollarını axtarıb tapmaq lazımdır. Əgər qan davası prinsipindən çıxış etsək, onda bizim ölkəmizə bu qədər əzab-əziyyət vermiş almanlarla bir yerdə, nəinki bir yerdə, yaşamamalıyıq, heç salam da verməməliyik. Vaxtilə Sovet dövründə bütöv bir nəsil üçün alman dili zorakılıq, qatil, cəllad dili idi. Amma bir yerdə yaşayırıq. İnsan etik varlıqdır. Mən də daim deyirəm ki, heç vaxt ürəyinizdə erməni xalqına qarşı qəzəb, nifrət toplamayın. Onlara bu nadanlıqdan azad olmağa kömək edin. Onları işıqlı gələcəyə, kooperasiyaya, əməkdaşlığa doğru aparın. Onlara bu yolda kömək edin. Bəlkə də bu sizin missiyanızdır. Bəlkə də bu missiyanı Tanrı sizin millətin üzərinə qoyub. Ola bilsin, indi bunu başa düşmək çətindir. Amma bu belədir. Və mən bunu Prezident Əliyevin dediklərində eşidirəm. Onun çıxışlarında nifrət yoxdur. Onun çıxışlarında qatilləri, cinayətkarları, düşmənləri cəzalandırmaq istəyi var. Amma onun çıxışlarında erməni xalqına qarşı nifrət yoxdur. Bu çox dərin fikirdir. Onun dediklərində əməkdaşlığa, sülhə çağırış var. O deyir ki, biz indi də sülh təklif edirik. Bu istinad ediləsi vacib mövqedir. Армянскому народу в его высказывании позиции президента. Это очень глубокая мысль. И глубокая мысль. Там есть предложение кооперации, говорит, мы предлагали мир, мы сейчас предлагаем мир всегда. Это важная позиция, на которую надо опираться. Вы, насколько я знаю, Səhv etmirəmsə, siz Sovet İttifaqının dağılması ilə razılaşa bilmirsiniz. Нет, почему? Yox, niyə ki, razılaşıram. Mən həyatda hər şeyə razılaşıram. Mən həyatımda Orxan Camalın vəfatı ilə razılaşa bilmirəm. Gec ya tez, ola bilsin bununla da razılaşacağam. Amma Sovet İttifaqının dağılmasına gələndə, Roma İmperiyasının dağılması, Sovet İttifaqının dağılması, mən sadəcə əlimizdə olan imkanları boşu-boşuna xərcləməyimizdən, onlardan istifadə etməməyimizdən danışıram. Mümkün, amma həyata keçirmədiyimiz imkanları nəzərdə tuturam. Məncə, gələcəkdə biz bu səhvləri təkrarlamamalıyıq. Yeri gəlmişkən, gələcək barədə. Siz Qafqazın gələcəyini necə görürsünüz? Nəzərə alaq ki, altılıq platforması bir yerdə ola biləcək 6 ölkə, Rusiya, İran, Türkiyə, Azərbaycan, Gürcüstan və ola bilər ki, Ermənistan birliyi nəzərdə tutulur. Mənə elə gəlir ki, Ermənistansız bu altılıq baş tutmaz. Ermənistan ya bu layihənin iştirakçısı olacaq, ya da bu layihəni dağıtmaq niyyətində olan Qərbin istifadə edəcəyi bir yara olacaq. Mən həmişə Qafqaz və onun şimal, eləcə də cənubunda yerləşən ərazilərin birlik və əməkdaşlıq ərazisi kimi görmək arzusunda olmuşam. Və son 30 ildə bunun lehin olmuşam və bu istiqamətdə davam edəcəm. Şimali Qafqaz, Qafqaz sıra dağları, Cənubi Qafqaz, Erməni dağətəyi və ya Türk dağətəyi ərazisi, İran dağətəyi ərazisinin adının fərqi yoxdur. Məhz bu ərazilər əməkdaşlıq zonası olmalıdır. Bunun üçün imkanlar var. Армянской Нагорье или Турецкой Нагорье, как угодно его называйте, Иранской Нагорье должны стать зоной сотрудничества. Возможности для этого есть. Вы верите в это? Ve siz buna inanırsınız? Mən Tanrıya inanıram. Burada inanılası nə var ki? Mən bilirəm ki, belə imkanlar var. Sadəcə onları həyata keçirmək lazımdır. Ve bizə heç nə mane olmur? Mane olur. İmperializm mane olur. İmperializm insanlığa qarşı ən böyük şər qüvvədir. Yer üzərində elit idarə edən qüvvələr var və onlar maddi imkanlarını ağla sığmaz güc, media, dövlət resurslarını əlavə ediblər. Xəbisləşən və qürurlanan bu qüvvələrə elə gəlir ki, onlar digərlərini əzib istədiyini edə bilərlər. İmperializm şər qüvvədir. Və dediyimiz kimi, bu kooperasiya anti-imperialist şüarları olmadan mümkün deyil. Və bu barədə prezidentlər Erdoğan və Əliyev də danışıb. Erdoğan hətta imperializm sözünü paradda çıxış edərkən səsləndirib. Prezident Əliyev bu barədə amma başqa ifadələrlə danışıb. Və mən düşünürəm ki, ən vacib məsələdir. Burada çox problemlər var. Saysız hesabsız maniyələr var. Amma ən əsası, əgər insan əzmi, azadlıq istəyi, ədalət istəyi və bu yolla getmək istəyi varsa, və əgər Tanrı biz tərəfdədirsə, onda bizə qarşı olan kimdir? Желание свободы, желание справедливости, и мы готовы двигаться по этому пути, то если с нами Бог, то кто против нас? И крайний вопрос. Və son sual. Əgər imkan olsaydı, siz Azərbaycan vətəndaşlığını qəbul edərdinizmi? Если бы
Azərbaycanda anadan olmayan mənim üçün bu siyasi və incə bir sualdır. Bu, imkan daxilində olmayan bir sualdır. Hər bir insanın imkanı var ki, istənilən ölkənin vətəndaşlığı ilə bağlı müraciət etsin. Bu, məqsədə uyğunluqla bağlı bir sualdır. Mən Sovet İttifaqında doğulmuşam. SSR-nin vətəndaşı olmuşam. İradəmin əksinə olaraq Rusiya Federasiyasının vətəndaşıyam. Mənim üçün Sovet İttifaqı həm də Azərbaycandır. Ona görə də həm Azərbaycanın, həm də digər 15 respublikanın vətəndaşı kimi doğulmuşam. Və bu vətəndaşlıqdan mən öz istəyimlə imtina etməmişəm. Məni 1998-ci ildə vadar ediblər ki, Sovet pasportunu bu pasporta dəyişim. İnanın ki, mən qətiyyən keçmişin fanatı deyiləm. Amma mənim üçün Bakıda qardaş və bacılarım yaşayır. Siz öz aranızda Azərbaycanca danışırsınız. Sizi başa düşməməyim mənim problemimdir. Bir çox azərbaycanlılar rus dilinə keçəndə, inanın ki, mən sizi əla başa düşürəm. Ortaq dil tapa bilirik. Biz mental olaraq çox oxşarıq. Ona görə də mənimlə sizin aranızda oxşarlıqlar, mənimlə ingilis və ya amerikalı, fransız arasında olan oxşarlıqdan daha çoxdur. Baxmayaraq ki, mən Amerikanı, Fransanı, Almaniyanı, Avropanı, İtaliyanı yaxşı tanıyıram. Ona görə də bu sual sırf vəziyyətdən asılı olan sualdır. Mən vətəndaşlığa ciddi cəhdlə yanaşan insan deyiləm. Mən daha çox tarixi və qlobal cəhətdən və ya müəyyən ərazidə yerləşən xalqlar arasında dialoqa ciddi cəhdlə yanaşıram. Hər halda bir neçə yüzilin dinamik xəritəsinə baxsaq görərik ki, dövlətlərin sərhədləri dəyişir. 19-cu əsrdə hansısa Sardinya dövləti yaranır. Bugün isə o İtaliya adlanır. Sabah nəyin baş verəcəyini bilmirik. Bəlkə də sabah ola bilər ki, biz Avro-Qafqaz-Asiya İttifaqında yaşayaq və orada vətəndaşlıq Avro-İttifaqdakı kimi ola bilər. Avropa İttifaqındakı kimi bir pasportla bütün sərhədləri keçib Varşavadan Lissabona gedə bilərsən və qaydaları pozmasan səni heç kim saxlamaz. Mən belə dünyada yaşamaq istəyirəm. Yəqin ki, siz də istərdiniz. Yəqin ki, hamı belə dünyada yaşamaq istəyər. Азиатском союзе, понимаете, где как в Евросоюзе будет гражданство, как в Евросоюзе сегодня гражданство Евросоюза, да? Один паспорт, и ты едешь и пересекаешь все границы. Можешь из Варшавы доехать до Лиссабона и вообще просто тебя никто не остановит никогда, если ты не нарушишь правила. Я хочу жить в таком же мире, и вы, наверное, тоже. Мы все хотим жить в таком же мире. Minnətdaram. Canlı sağ olsun. Minnətdaram. Uğurlar. Siyasətçi və ictimai xadim Maksim Şevçenko Real İntervyu-da idi. Salamat qalın. Əsas odur.